Azərbaycan Dövlət Pedaqoji Universiteti avtomobillərin satın alınması məqsədi ilə Auto Azərbaycan MMC ilə satın alma müqaviləsi imzalayıb. Yenavaz.com açıqlanan rəsmi məlumatlara istinadən bildirir ki, müqavilə tender müsabiqəsi keçirilmədən bir mənbədən satın alma metodu əsasında bağlanıb. Qeyd olunur ki, Pedaqoji Universitet Auto Azərbaycan MMC-yə 140 min manat ödəniş edəcək. Lakin satın alacağı avtomobillərin sayı açıqlanmayıb. Məlumat üçün bildirək ki, Hyundai markalı avtomobillərin Azərbaycandakı rəsmi distribütoru Auto Azərbaycan MMC 9 iyul 1996-cı ildə dövlət qeydiyyatına alınıb. Nizamnamə kapitalı 15 milyon 352 min 742 dollar olan MMC-nin hüquqi ünvanı Nərimanov rayonu Ziya Binyadov ev 118-də yerləşir. MMC-nin qanuni təmsilçisi İsmailov Emil Hüseynoğludur. Auto Azərbaycan MMC Türkiyədə yaşayan İran əsilli Erom ailəsinin təsis etdiyi NAB Holding şirkətləri qrupuna daxildir. NAB Holding şirkətləri qrupuna Bank of Baku, Baku Electronics, Qafqaz Leasing, Buta Sığorta, Baku Servis Company və Auto Azərbaycan kimi şirkətlər daxil olub. Qafqaz Leasing və Buta Sığorta fəaliyyətini dayandırsa da, digər şirkətlər öz fəaliyyətlərini davam etdirirlər.